Herkese salamlar. Bugün sizlerle beraber diskret riyaziyyatda məntiq funksiyaların simvolları haqqında danışacağım ve biraz da məntiq funksiyaların sadələşdirilməsi və onlar simvollar haqqında misal nümunələrinə baxacağıq. İlk olaraq gəlin biz elə məntiq deməli funksiyaların simvollarına baxaq. Məntiq funksiyalarının simvollarına baxaq. Qısaca yazacağım, başlıqlarını elə yazıram. İlk məntiq funksiyamızın simvolu inkardır. İnkar deməli belə işarələnir, simvol olaraq belə işarələnir. Deməli bu nə deməkdir? Bu o deməkdir ki, yəni siz bunu bir maşın kimi düşünün. X bu maşının içərisinə daxil olur və bu maşının içərisinə daxil olandan sonra X-in inkarı çıxır oradan. Deməli bu olur bizim üçün inkar funksiyası. İnkar funksiyası. Deməli bizim ilk inkar funksiyamızın deməli bütün funksiyaların yoxdur, sadəcə 3 dənə inkarın, əndin və orun var. İnkarınki budur. XOR da var, amma XOR o qədər də çox düşmür. Deməyə də gərək yoxdur, amma yenə də yazaram. İkinci bu olsun birinci funksiyamız, indi isə olsun ikinci funksiyamız. İkinci funksiyada düşünək ki, 2 dənə deməli dəyişən girilir və onun deməli təsvir olaraq belə təsvir olunur. Burada deməli bu maşına girəndə X və Y dəyişənləri bu maşından çölə çıxanda deməli bu verdiyim mənim maşın nümunəsi AND operatoru üçündür. Yəni bu AND operatoruna girəndə bunların hasilləri çıxır buradan. Ya da ki AND operatoru kimi, ya da mən bunu belə də yaza bilərəm və yaxud da uşaqlar bu buna ekvivalentdir. Məsələn, mən bunu belə də yaza bilərəm, AND-i. Sizə keçən dərs demişdim. Deməli, bu da olacaq bizdən və funksiyası. Və ya funksiyası üçün isə biz bundan istifadə edirik. Və ya da biraz fərqli olur. Və ya da, baxın, bu düz xət yox, biraz əyri olur. Sanki oxdur bu. Və yanı belə də yazmaq olar və ya belə də yazmaq olar. X1 üstəgəl X2 kimi. Və ya funksiyası. Aha, bir də var XOR. XOR-u da qoyun qeyd edeyim hər ehtimala. XOR-da da yenə və ya oxşuyur. Prosta və yanın arxasında bir dənə xətt də olur. Baxın belə. Bu da olur X, XOR, Y. Yəni XOR funksiyası. XOR deyilə. Funksiyası. Və beləliklə də biz məntiq funksiyalarının deməli onların qrafiklərini gördük. İndi buna keçmədən öncə bunların biraz misal nümunələrinə baxaq. Görək nə tip suallar düşə bilər bizə. Yəni sadəcə çox rahat, sadəcə bunları öyrənirsiniz, 4 dənədir. Rahat həll edirsiniz. Yazaq. Misal 1. Misal 1. Mən buradan bunu rədd eləyəcəm. Yəni çox sadə bir misallar düşür buna aid. Bəlkə də midtermə də düşə bilər. Deməli belə bir funksiya verilib. Sonra bizə verilib belə funksiya. Sonra bu gəlir bura. Bu da gəlir bura və burada yenə birləşirlər bir funksiyanın içərisində. Elə bil ki, bunlar maşındılar da. Və bizdən son cavabı istəyir buranı. Aha. Nə edək birinci? Birinci biz bilirik ki, bu nə funksiyası idi? Bu deməli verilmiş, deməli bu birinci funksiyamız bizim üçün OR operatorudur. Yəni bu X və Y bunun içərisinə girəndə baxın budur. Bu. Girəndə deməli OR olduğuna görə X üstəgəl Y olur. Toplamada axı. Hə. Bu nə idi? Sonra buradan var. Bax bunlar bu ox gəlir. Birinci biz bu oxu tapmalıyıq, sonra da bu ox. Bu ox hara birləşir? Bura. Bəli, burada olacaq Y-in inkarı.
Sonra bunlar gəlib burada nə edirlər hər ikisi? Bir-birlərinə vurulurlar. Və vurulur. Deməli x üstə gəl y vurulur x-in inkarına. Bu da olur bizim son cavabımız. Bizim cavabımız olur x üstə gəl y vuraq x-in inkarı. Deməli bizim maşınımız, bu bizim maşın kimi düşünsən, maşının ən sonda aldığı cavab buna bərabərdir. Baxaq misal 2-yə. Misal 2. Mən misallar qeyd eləmişəm. Deməli x-in bizə belə bir funksiya verilib yenə. Y-da da eyni qaydada verilib. Və bunları belə verilib. Mən bunu gəlin belə çəkim ki, daha qəşəng olsun da. Və bu da gəlir belə. Aha. Bizə nə son cavab istəyir də. Birinci biz bilməliyik ki, bu nə funksiyası idi? İnkar funksiyası. Yəni bu bundan çıxanda, bu maşının içərisinə girib çıxanda x-in inkarı olur. Yenə girib çıxanda y-in inkarı olur. Bu nə idi düz xəttdə olan? Düz xəttdə olan vurma idi. Yəni bunun son cavabı alacaq x-in inkarı vuraq y-in inkarı. Bu vurma daxı, bu vurmadırsa çölə bunu çıxardır. Bu da inkar idi. Yəni aldığım cavabın inkarı. X-in inkarı y-in inkarının inkarı. Bu da bərabərdir. Bunu da sadələşdirək də biz bilirik axı. Bu vurmadır. X-in inkarının inkarı, vurmanın inkarı əlbəttə ki toplamadır. Bunu bilməliyik. Y-in inkarının inkarı. Bu iki inkar da bir-birini yox eləyir. Cavab qalır x üstə gəl y. Və doğrudan da budur. Ya da ki siz belə deyə bilərsiniz bunu. X-in inkarı bu vurmanı and kimi götürün. Bax belə yazın. Bunu sonra sadələşdirin. Yazın x-in inkarının inkarı, and-in inkarı ordur. Or toplama kimi götürürük. Yenə bu iki inkar gedəcəkdir. X or y qalacaqdır. Yəni x üstə gəl y. Yenə də eyni cavab qalacaqdır. Baxaq 8-ci sual, yəni 3-cü suala. Misal 3. Məncə çox sadə bir misallardır. Belə dəhşət çətin bir şey yoxdur hələ ki. Yenə bizə verilsin bu funksiyamız. Aha. Belə. Yəni siz də mütləq əlinizi öyrəşdirin ki, yəni siz də öyrənin. Mən burada yazdıqca siz bir misalı anlayın, görün düzmü yazırsınız. Belə. Yenə x. Yəni sadəcə elementar funksiyalar üzərində əməllərdir. Belə. Biz burasını da silək. Hamısı silindi, onda bundan silək. Burasını da silək. Bəli. Və bizdən də bu cavabı istəyir. Neynəyək? Birinci gəlin bura baxaq. Burada görürəm ki, bu vurmadır. Çölə çalacaq x vur y. Düzdürmü? Və bu da inkarıdır. Bunun inkarı nədir vurmanın? Baxın, x and y-in inkarını gəlin tapaq. Olacaq x-in inkarı or y-in inkarı. Yəni necə? X-in inkarı üstə gəl y-in inkarı. Deməli bunun cavabı oldu bu şəkildə. İndi baxaq aşağıdakı. Bu gələcək bura olacaq z-in inkarı. Bu zaten x-dir. Bu neynir? Toplamaydı da bu. Ordu. Olacaq z-in inkarı üstə gəl nə? X. Bu da nə idi? Toplama. Yəni aldığım bu cavabla bu cavabı nə edirəm? Toplayıram. Yazıram x-in inkarı üstə gəl y-in inkarı üstə gəl z-in inkarı üstə gəl x. Aha. İndi biz bir şeyi unutmayaq. Demişdik ki sizə x-in inkarının üstünə x-i gələndə nə olurdu? Yəni bunu belə düşünək də x-in inkarı or x kimi də, düzdürmü? Deməli bu uşaqlar belə məsələn görürsünüz bunu başa düşmürsünüz. Məsələn çətinlik gəldi sizə. Gəlin bunu yenə cədvəl qurun. Yazın x, x-in inkarı, sonra x-la x-in inkarının oru. Əlbəttə ki 0 və 1 alacaq da. İnkarı da 1 ilə 0 alacaq. İndi gəlin toplayaq. 0-ın üstə 1 gələk. 1, 1-in üstə 0 gələk 1.
Hər iki qiymət eyni olduğuna görə bunun cavabı olacaq 1. Deməli, x-in inkarının üstünə x-i gələndə cavab eləyir 1. 1 üstəgəl y-in inkarı, üstəgəl z-in inkarı. İndi yenə də bunu da sadələşdirmək olar. Amma ən son cavabı elə belə verilib. Misalda da cavab elə bu şəkildə verilib. Deməli, bizim cavabımız oldu bu. Bundan sonra, əslində məsələn, bunu da yaza bilərdik. Belə də olardı cavab. Prosta burada x-in inkarına x var da elə. Onu sadələşdirmək daha rahatdır. Misal 4-ə baxaq. Misal 4. Deməli, x, y, z belə bir operator yenə. Operator deməyək, bir funksiya deyək də, bir maşın. Bir maşın kimidir də, yəni elə bir içərisinə girir və başqa bir şey çıxır içindən. Y, z yenə belə. Bir də nədir? Bir də belədir. Çox qəşəng sualdır bu da yenə. Çətin deyil, prosta maraqlıdır da, yəni çoxlu işləm var, türklər deyirik, işləmin çox olan misaldır. Bir də bu funksiyaların qrafiklərini çəkəndə düzgün çəkməyi öyrəşin. Belə, belə. Bunlar da gəlir, yenə bir maşının içərisinə girirlər. Yenə eyni maşının içərisinə. Bizdən bunu istəyir. Neynəyək? Birinci gəlin biz buranı aydınlaşdıraq. Görək burada cavab nədir? Bu deməli toplamadır. Yenə deyirəm, bu toplama simvoludur. Yəni bunun içinə girən hamısı toplanacaq. Olacaq x üstəgəl y üstəgəl z. Mən biraz bunun həkməsini aldırım. Burada x isə bu deməli simvol x-in inkarıdır. Qalanları öz olduğu kimi girib toplanacaq. Olduğu kimi toplanacaqlar. Burada da, burada olacaq x-in inkarı, y-in inkarı, bir də z-in inkarı. Bunlar toplanacaq burada. Çünki bu toplama simvoludur. Ən sonunda da aldığım cavabları ümumi neynəyəcəm? Toplayacağım. Gəlin yazaq. Deməli, x üstəgəl y üstəgəl z üstəgəl x-in inkarı üstəgəl y üstəgəl z üstəgəl x-in inkarı, y-in inkarı və z-in inkarı. Dediyim kimi bilirəm ki, x-in inkarının üstünə x-i gələndə cavab eləyir 1 və ya y-in inkarının üstünə y-i gələndə cavab eləyir 1 ya da z-in inkarının üstünə z-i gələndə cavab eləyir 1. Bunu bilirik də, yəni biyalar az öncə dedim niyə belə olur. İndi burada x var, x-in inkarı var. Bu elədir 1. Deməli 1 üstəgəl. Y var, y-in inkarı var. Eləyir 1. Üstəgəl. Z var, z-in inkarı var. Bu da eləyir 1. Üstəgəl. Geriyə nə qaldı? Y, z və x-in inkarı. Bu da 1-in üstünə gəlirsə, gəlin hər zaman cavab 1 eləyir. O da eləyir 1 üstəgəl y üstəgəl z üstəgəl x-in inkarı. Cavabımız olur bu. Deməli, çox rahatdır. Sadəcə biz buradakı bu funksiyaların nə işə yaradığını bilərək biz həll edə bilərik. 4 dənə misal nümunəsi göstərdim. Sizə məncə kifayət eləyir, yəni bunu başa düşməkdə. Yəni sadəcə nə funksiyanın içərisinə girir, çölə nə çıxır, onu deməyimiz kifayətdir. İndi baxaq məntiq deməli funksiyalarının sadələşdirilməsi, məntiq funksiyalarının sadələşdirilməsi. Qısaca deyəcəm. Burada iki dənə düstur önəmlidir uşaqlar bizim üçün. Bir x, y-in implikasiyası, bir də x, y-in ekvivalensiyası. X implikasiya y buna bərabərdir. X-in inkarı or y-a. Bunu bilməlidir bütün tələbələr. Ekvivalensiyada isə deməli bərabər olur. Burada isə biraz fərqlidir. Baxın, birinci bərabər olur x implikasiya y and y implikasiya x. Deməli,
implikasiyada özündə x-in inkarı or y-dir. Amma ekvivalensiyada isə bir dəfə x-lə y-in implikasiyası, sonra y-lə x-in implikasiyasının hasili, yəni n-dir. Bu iki düsturu bilməyimiz önəmlidir. İndi gəlin başlayaq məntiq mülahizələrinin sadələşdirilməsinə. Birinci nümunə, yəni birinci misal. P or P and Q'nun inkarı mötərizədə bir daha inkarı. İfadəsini sadələşdirin. Gəlin sadələşdirək. Deməli, birinci biz bu içərini sadələşdirdik. Birinci hər bir şey başlayanda içərdən çölə doğru başlayırıq. Deməli, yazıram. P or. İndi P'nin inkarı olur. AND operatorunun inkarı ordur. Q'nun da inkarı olur. Bağla ümumi inkarı qeyd elə. Bərabərdir. İndi inkarı salmadan öncə nə edirəm? Bilirəm ki, bunlar əgər çöldə və içdə eyni funksiyadırlarsa, bunları mən belə mötərizəsiz qeyd edə bilərəm. Baxın, De Morgan qanunları burada bizə kömək olur. Deməli, De Morgan qanunlarını bir daha yadımıza salaq. Əgər bu tip belə bir funksiya olsaydı, məsələn, y, z. Çöldə və içdə eyni olduğuna görə mən bunu belə yaza bilərdim. Yox, əgər bu belə olsaydı, çölündə fərqli, içərisində fərqli. Onda həmin bu çölündəki ilə içərdəkiləri eləyəcəkdim. Bu içərdəkini də yazacaqdım çölə. Baxın, bu o içərdəki olacaqdı çöldə. Olacaqdı çöldə. Bu çöldəki olacaqdı içərdə. İndi ona dair suallar verəcəm. Bərabərdir. İndi P'nin inkarı vuracam içəri. Olacaq P'nin inkarı. Deməli, bunun inkarı AND-dir. P'nin inkarının inkarı AND, Q'nun inkarının inkarı. Bu da bərabərdir. P'nin inkarı AND, P, AND, Q. Çünki bu iki inkar bir-birinə aparır. Mən də bilirəm ki, P'nin inkarı ilə P'ni bir-birinə vuranda cavabım neynir uşaqlar? Sıfırda. Çünki sıfır, düşünün ki, bu 1'dir, bu 0'dır və ya bu 1'dir, bu 0'dır. Qaydadır bu da. Ona görə 0 eləyir. 0'ı da nəyə vuranda 0 eləyəcək də. Deməli, verilmiş bizə bu məntiq ifadəsinin sadələşmiş halı 0'a bərabərdir. İkinci tipə baxaq. Mən keçən dəfə bundan 3-4 dənə misal da işlədim hələ. Orada da əlavə baxa bilərsiniz. Deməli, P Q implikasiya P or Q. Burada dediyim qaydanı tətbiq edirik. Baxın bu qaydanı. Birincinin inkarı or ikinci. Deməli, eyni şəkildə birincinin inkarı, yəni ümumi inkara. Birincinə bir funksiya kimi baxırıq. Or ikinci. Bərabərdir. İnkarı tətbiq eləyək. Olacaq P'nin inkarı, or Q'nun inkarı, or P, or Q. İndi görürəm ki, bütün eyni funksiyalardan ibarətdirsə, onda bütün hamısındakı mötərizələri yox eləyə bilərəm. Bu da bərabərdir. Bilirəm ki, P'nin inkarı sonra P'ni gələndə eləyəcək 1. And or. Q'nun inkarının üstünə Q'nu gələndə eləyəcək 1. 1'in də üstünə 1 gələndə eləyəcək 1. Yəni sadəcə qısa deməli misallardır. Üçüncü. Deməli biz nə bildik? Qoy bunu da qeyd edeyim. P'nin inkarı and P 1'dir, or P 1'dir. P'nin inkarı and P də 0'dır. Sonra üçüncü misal. P'nin inkarı and Q implikasiya P or Q'nun inkarı or P. Yeni gəlin implikasiya xassəsindən istifadə edərək birinci ifadənin inkarını qeyd edək. Or ikinci ifadə.
Düsturları biləndən sonra rahat olur. Deməli, inkar funksiyasının içərinə daxilində P-nin inkarının inkarı P-dir. And-in inkarı OR-dur. Q-nun inkarı OR, P, OR. Burada dediyim kimi çöldə və içəridə eyni funksiya olduğuna görə o mötərizə itir. Deməli, Q-nun inkarı OR, P. Bərabərdir. İndi burada da yenə bütün funksiyaların hamısında OR olduğuna görə mötərizələr itəcək. Aha, bərabərdir. Deməli, biz nə dedik? P'nin deməli, üstünə P gələndə P eləyir. Yəni, nəyin üstünə gəlsə düz eləyəcək də. Yenə üstünə bir də P gəlsəm, yenə P eləyəcək. Q'nun inkarı üstə də Q'nun inkarı gələndə Q'nun inkarı eləyəcək. Güzel. Deməli, məntiq verilmiş bu ifadənin cavabı nəyə bərabərdir? Bu ifadənin cavabı buna bərabərdir. Bu ifadə. Çox sadə bir sualdır. Baxaq 4-cü suala. Biraz maraqlı ekvivalensiyanı verim. Ən çətinlərini verirəm. Çünki digərləri çox rahatdır. Yəni digərləri ilə birinci misal kimidir. Bərabərdir. Ekvivalensiyanın xəssəsi necə idi? Məsələn, x, y bir dənə də düsturu yazın bura. Və düsturumuz bu şəkildədir. X, y-in implikasiya, x-dən y-a implikasiya, and y-dən x-ə implikasiya. Yəni, gəlin bunu tətbiq edək. Deməli, olacaq. P implikasiya, P or Q'nun inkarı, and P or Q'nun inkarı implikasiya P bərabərdir. Bunu da yazaram. Deməli, implikasiyanın burada xassəsini eləyirəm də. Birincinin inkarı or bu ikinci. İmplikasiyanın düsturunu tətbiq eləyirəm. And yəni, burada da yenə birincinin inkarı or P bərabərdir. Burada mötərizəni yox eləyə bilərəm. Çünki mötərizənin içi ilə və çölündəki eyni funksiyadır. Burada da deməli olacaq P-nin inkarı belə olacaq da P-nin inkarı and Q or P. Bu çox qəşəng sualdır. Bərabərdir. P-nin inkarının üstünə P-ni gələndə eləyir 1. Dedim bayaqları. And indi burada De Morgan qanunlarından istifadə edirəm. Deməli, mən bunu belə yazıram De Morgan qanunlarına görə. P-nin inkarı bu çöldəki gələcək içəriyə, bu içəridəki gedəcək çölə. Baxın bu şəkildə. İndi uşaqlar, 1 ilə bir şeyin inkarı bizə nə verir hər zaman? 1 verir də. 1-in üstünə gəlsəz 1 verəcək onsuz. Onda fərqi yoxdur. İndi bir şey P-nin inkarını P-ni toplayanda bir aları az öncə qeyd elədim. Bu bizə 1 verir. Baxın, bu bizə 1 verir də. Mən bu biyaları burada qeyd eləmişdim. Baxın burada. Baxın. Hə. Bərabərdir. İndi burada da yenə 1 and. 1-i də nəyə vuranda elə bunun özü eləyir də. Yəni necək? Q or P. Yenə 1 nəyə vursaz yenə deyəcək Q or P. Yəni cavabımız oldu bu. Çox qəşəng sual idi. Bütün De Morgan'da istifadə elədik. Burada implikasiyadan da istifadə, hətta implikasiyadan 2 dəfə istifadə elədik. Bir burada, bir də burada. Bir də burada. Hə. Baxın, birini burada, birini burada. Sonra ekvivalensiyadan da sonra bir dəfə də deməli De Morgan qanunlarında baxın bu düsturdan istifadə elədik. Baxın, buraya yazdım onu. Baxın, bu da. Bunlar deməli olacaq bizim üçün De Morgan qanunları. Aha,
Baxaq 5-ci misala da. 5-ci misala da baxaq. Yəni siz bunları işləyə bilsəniz, deməli bütün məntiqi bilirsiniz. Sadələşdirməsini bilirsiniz. Bu da sonuncu sualımızdır bizim. Baxaq buna. Bunu sadələşdirək. Deməli birinci nə edir uşaqlar? Bax bu çöldəki bu implikasiya var ya, bu. Buna görə nə edirdim? Birinci ifadənin inkarını alırdım. Düzdürmü? Sonra bunu eləyirdim də. Amma birinci nə edir? Gəlin biz bu implikasiyadan ya da gəlin yaxşı elə eləyək. P'nin implikasiya, Q'nun inkarı and P bunun ümumi inkarı. Sonra bu ifadə. Düzdürmü? Sonra uşaqlar, mən burada yenə bir implikasiya görürəm. Bunu da açıram. Və burada da görürəm hətta. Gəlin biz bunu eləyək, sonra buradakı implikasiyanı açarıq. Başımız qarışmasın. Q, P, inkarı, or. Deməli, birincinin inkarı, or ikinci. Aha. İndi gərək buna. Burada implikasiya necə eləyirdik? Birincinin inkarı, or ikinci. Və bunun da üstünə bir inkar verilib burada. Or P'nin inkarı, or Q'nun inkarı. Bərabərdir. İndi inkarı dağıdıram burada içəriyə. Olur P and Q or P. Or P'nin inkarı, or Q'nun inkarı. Aha. İndi burada De Morgan qanunlardan istifadə edirəm. Yazıram P and Q or P and P. Çöldəki içəriyə daxil olur. İçəridəki də çölə çıxır. P'nin inkarı, or Q'nun inkarı. İndi P ilə P'nin deməli endi. Baxın, məsələn 1 eləyəcək, 0 eləyəcək. Düzdürmü? O deməli bu P'nin inkarıdır. P'nin inkarıdır. İnkarıdır, hə. Burada inkarı unutmuşam. Çünki inkar buna da vurulur da. Hə. Biri məsələn 0-a vuran 0, 0-ı 1-ə vuran 0. Yəni bu hər zaman 0 eləyir. Bunu da az öncə qeyd eləmişdim. P'nin inkarını P'yə vuranda 0 eləyir. 0-ın da indi yazaq da buradan təzədən. P and Q or 0 or P'nin inkarı or Q'nun inkarı bərabərdir. İndi nəyəsə 0 gəndə yenə özü eləyəcək də. P and Q or P'nin inkarı or Q'nun inkarı. Burada nəyə diqqət eləyirik? Burada kəş biz bundan ümumi inkar almazdıq. Bax, mən burada birinci ifadəni yazıram. Bu ikinci ifadə, bu ifadə həmin bunun inkarıdır. Bax, bu birinci ifadənin inkarıdır. Doğrudan da bu P'nin inkarı, and'in inkarı ordur. Bu da Q'nun inkarıdır da. Yəni biz bu ifadəni açsaq, baxın bu ifadəni açsaq, bunu açsaq, bunu əldə etmiş olacağıq. Bax, gəlin açaq. Bax, P and Q'nun inkarı bərabərdir. Birinci P'nin inkarı, and'in inkarı ordur və Q'nun inkarı. Düzdürmü? Deməli, bu inkarı budur elə. İndi bizə deyirik ki, bir ədədin özü ilə, məsələn, düşünək ki, bu T deyirəm buna. Baxın, P and Q'ya bir T deyirəm. T or T'nin inkarı nə verirdi bizə? Az öncə qeyd eləmişdim. 1'i verirdi. 1'i. Deməli, onda belə çıxır ki, mən P and Q'ya bir T desəm, T or T'nin inkarından cavab olacaq 1. Bunu da burada qeyd eləmişdim də mən 1 olduğunu. Yuxarıda qeyd eləmişdim, səhv eləmirəmsə. Bir dəqiqə. Harasa qeyd eləmişdim. Baxın burada. Baxın burada. Bunu qeyd eləmişdim. Yəni bu da oldu bizim bəzi məntiq deməli funksiyalarının sadələşdirilməsi. Ən çətin misallarla da sizə göstərdim. Bugünlük bu qədər. Gələn dərs
biz qrafların homomorfluğundan danışmışdıq. Bu dəfə isə izomorfluğundan danışacağıq. Və qraflar nəzəriyyəsində izomorf, Euler və Hamilton qraflarla danışıb, onların matrisləri haqqında danışıb, qrafları yekunlaşdıracağıq. Və bugünlük bu qədər. Gələn dərs görüşmək ümidi ilə.